Özünü kreativ olan hesab edən gənc ifaçı Çingiz Mustafayev Yunanistana istirahətə yollanıb. İstirahətdən dönən kimi konsert vermək arzusunda olan Çingiz, rəhbərlik etdiyi Palmas qrupunda da dəyişiklik etmək fikrindədir. Baxaq. Gənc müğənni Çingiz Mustafayev sözünə əməl edərək qolu sağalan kimi Azərbaycanı tərk edib xaricə istirahətə yollandı. İnsanların az olduğu yerdə, yəni biraz yorulmuşam aşağı səsdən, küydən insanlardan. Ona görə biraz sakit qalın, tək qalmaq istəyirəm. Yəni. Mən elə bir insanam ki, mən ruhumu qidalandırmasam, dincəlməsəm iş görə bilmirəm. Ona görə bu yayı özümə həsr eləyəcəm. Yəni bu ayın 28-i Yunan adasına gedəcəm. Orada dostum Meyv var. Orada bir ay qalacağam. Hazırda yayın qızmar çağında Yunan adalarında dincəlməkdə olan Çingiz istirahətdən qayıtdıqdan sonra həm konsert verəcək, həm də rəhbərlik etdiyi Palmas qrupunda yeniliklər edəcək. Gələndən sonra bilirsiniz, mənim bir qrupum var, Palmas qrupu. Bu qrupun biraz formatını dəyişəcəm və başqa planlarım var qrupla bağlı. Çox ürəyimi sıxır başıma gələn işlər. Başqa cür yaşamağa biraz ehtiyacım var. Onsuz da sevgilimdə vəfasız çıxdı, indi pul əllilir. Bizim mahnıları, bəstəkar xalq mahnılarını akustik versiyada aranjman edib canlı live konsert vermək qrupla. İnşallah Heydər Əliyev sırayla yəqin fikirləşdən konsert. Yox, mən orada fikirləşmirəm. Daha İsti, yəni insanlarla ünsiyyətdə ola biləcəyim bir yer, balaca, o biraz şirin, abuha olan bir yer. Daim gənc həmkarlarından bir addım öndə olmağı bacaran Mustafayev gözə tez gəldiyini iddia edib, onun uğurlarına paxıllıq edənlərdən də danışdı. Həyatda ən pis his paxıllıq hissidir, hansı ki insanı həqiqətən yox eləyə bilər, məhv eləyə bilər. Biz də ki, maşallah görürük, kifayət qədər var, yəni paxıllıq kifayət qədər var. Elementar, mən canlı efirdə oluram, çıxandan sonra başım ağrıyır. Yəni o gözdür, o, sən 100 nəfərin 100 insanı sevə bilməz. Sevməyənlər də var, gözü götürməyənlər də var. Məni yattın ay qız, ay qız atəşə. Məni yattın ay qız, ay qız atəşə. Bəsləməkdir eşkini inan peşə. Özünü kreativ insan adlandıran Çingiz hər zaman üzərində işlədiyini və sevilmək arzusunda olduğunu da dilə gətirdi. Çinarə Nurməmmədova, Fuad Məmmədov, Elfaq Lələyev, Muz TV. Hörmətli tamaşaçılar, xəbərlərimiz